Sağlam Səhərdə bu dəfə aktual mövzulardan biri olan plastik əməliyyatlar və silikonlardan danışacağıq. Biz də mövzuyla əlaqədar olaraq şəhər sakinlərinin fikirlərini öyrənməyə gəldik. Gedək, görək, onlar bizə nələr deyəcək. Əslində, hamının şəxsi fikridir. Yəni, hələ bir cür görünüşə önəm verir. Botokslar var, dolğular var. Məsələn, bu yaxınlarda tez-tez sosial şəbəkələrdə paylaşırlar. Qiyməti aşağı olan, keyfiyyətcə yaxşı olmayan botokslara getdiyi də üzdə tibbi problemlər yaranır. Bəzən onları geri qaytarmaq mümkün olmur. Buna görə də düzgün hesab eləmirəm ehtiyac olmadıqca dəyişim etməyi. Mən öz fikrimə görə təbii ki, yəni, yaxşı düşünmürəm. Çünki insan təbii gözəlliyə daha çox üstünlük verməlidir. Xanımların öz seçimidir, bəylər də hal-hazırda edir. Yəni, insanların öz seçimləridir. Nə vaxtsa, əgər özümdə bunu ehtiyac duysam, eləyərəm, yəni, problem deyil. Silikona necə baxırsın? Baxır, yaraşanı var, yaraşmayanı var. Onun da dərəcəsi var da, biri var bu boyda olar, bir də var normal, yəni. Yaxşı baxırsınız? Bəli, yaxşı baxıram, çünki ehtiyacı varsa məcbur eləməlidir. Bu bir məcburiyyət. Yəni, məsəl üçün, nəsə qüsuru varsa, burnun falan pis gündədirsə, yəni eləyə bilər. Silikona necə? O da normal. Ən çox düşünmüsünüz heç silikonu? Əslində var. Amma geldi də, yəni şey silikon deyil. Birisi bəyənmir öz bədənini və silikona ehtiyacı duyursa, biz deyə bilmərik ki, eləməməli ya da eləməlidir. Məncə, hər kəsin öz həyatıdır və hər kəs necə istəyirsə bədənini, necə yaxşı görürsə, bizim bu haqda deməyə yaxşı ya da pis bir fikrimiz olmamalıdır. Siz düşünmüsünüz? Sözsüz bədənimin razı olmadığım əgər hissələri varsa, əlbəttə ki, düşünürəm. Yəni ki, gələcədə əməliyyat eləmək istəyərəm. Məsələn? Məsəl üçün, üzümə eləmək istəyərəm, dodağıma dolğu eləmək istəyərəm və bunda pis bir şey olduğunu da düşünmürəm. Ya da kiminsə bu haqda hər hansı bir fikir olması gərəkdiyini də düşünmürəm. Silikona necə baxırsınız? Təbii ki də, pis məndə təkcə burnumda əməliyyat. O silikon deyil. Bilirəm. Məncə pis baxırım. Pis. Allah necə yaradı, belə daha bir şeydir. Keçi olan gözəllik daha yaxşıdır. Amma mən də bəlkə... Üzünüz düşünmüşsünüz. Məncə mənə ehtiyac yoxdur. Nəyi nəzərdə tutub? Burnuma bir də dodağımı nəzərdə tutub yedim. Silikona ümumiyyətlə baxış açınız necədir? Müsbət qarşılayırsınız yoxsa mənfi? Yəni, insana görə dəyişir. Elə insan var ki, yaraşır, amma elə insan var, yaraşmır. Yəni, fiziki görünüşə görə baxıram da, yəni, əgər yaraşırsa, həqiqətən də müsbət qarşılayıram. Çox mənfi. Yəni, yaxşı baxmıram, çünki sonradan onlar pis nəticələ əlaqələndirir. Bəzən ölümlərlə nəticələnir, bəzən olur ki, çox bərbad bir vəziyyətə gəlib çıxar. Yəni, o cüm şahid olmuşam elə bir şeyləri. Hər insan şəxsi fikridir da, yəni, mən necə deyim, mən şəxsən özümü xoşlamıram elə şeyləri. Yəni, təbii gözəllik məncə ən yaxşısıdır. Dələ, indi təzə vaxtlar da eləyirlər, amma bilinmir axı gələcəkdə nə fəsadlar ola bilər. Bunlar şəhər sakinlərinin fikirləridir. Digər bu kimi maraqlı mövzulardan xəbərdar olmaq istəyirsinizsə, gözünüz sağlam səhərdə olsun. Hələlik!